Осень, русский мир, центр места Изюм. Xarkov vilayətinin İzyum şəhərinin Rus faşistləri tərəfindən atəşə tutulmasının nəticəsi. Bildirək ki, Rus ordusunun atdığı mərmi nəticəsində 8 nəfər həyatını itirib. Bu barədə İzyum merinin müavini Vladimir Matsokin yazıb. Mərmi Ukraynskaya küçəsindəki evə düşüb. İkisi uşaq olmaqla 8 nəfər həlak olub. Polis binası da atəşə məruz qalıb. Şəhərin mərkəzində dəhşətli dağıntılar var deyə o bildirib. Park razbitiy. Парк разбитый. Дал посрывало на с крыш. Пиздец. Сейчас покажу прилет. Авиа рядом. А вот сука воронка. Куда пролетела? Ебать. Ну, блядь, радиус около 3 метров, блядь. Просто ж... Да, все это автомобиль разъеб... Ебать. Ну, кто? База, блядь. Оптова. Блакалась на. Вот он, с***ский мир, блядь. Так что думайте головой, блядь.